gənclərin dinlər arası 10-cu beynəlxalq forumu iştirakçıları Dərbəndi Narınqala qalasında D hərfi şəklində müqəddəs yorğu lendini açdılar. Moderator.az Dağqstan mediasına istinad edərək xəbər verir ki, bu haqqda Dağqstan humanitar institutunun mətbuat xidməti məlumat yayıb. Söhbət Azərbaycanın 1796-cı ildə Rusiya imperiyası tərəfindən işğal edilmiş qədim Dərbənd şəhərinin müdafiə qalasının iç hissəsi olan Narınqala qalasından gedir. Xəbərdə tədbir iştirakçılarının Z formasında giyərk olentinin bu qədim qalada açılmasının Putinın Rusiyanın Ukraynanı bütövlükdə işğal etmək məqsədi güdən xüsusi əməliyyatına dəstək vermək olduğunu bildirilir. Forum Müslümanların fikrincə onlar təkcə gənclər arasında terror təzahürlərlə deyil, həm də hər hansı qeyri-insani hərəkətlərlə, neo-nasis hərəkətləri ilə razılaşmayıb, xüsusilə əməliyyat sonrasında cəbhə xəttində olan bütün hərbi qulluqçulara dəstək vermək istəyirlər. İştirakçı Moqamed Əhmədov vurğuladığı kimi, belə aksiyalar müxtəlif millətlərin və etiqadların gənclərini müsbət və konstruktiv iş görmək üçün birləşdirir. Məsbuf forum bizim bir ailə olduğumuzu, vətənimizin bir olduğunu açıq şəkildə göstərir. Bütün ənənəvi dinlər sülh və harmoniyaya üstün dayanır. Biz hər hansı zorakılığın əleyhinə və bu aksi ilə ölkəmizin ənənəvi təməllərinin heç nə ilə qırıla bilməyəcəyini göstərmək istərdik, deyə digər iştirakçı Tamara Səmədova bildirib. Xəbərdə belə deyilir: